Heydər Əliyev Azərbaycanın bugünkü qüdrətinin əsaslarını yaradan lider. Məqsədyönlü fəaliyyəti, xalqı və dövlət qarşısındakı misilsiz xidmətləri ilə hər bir azərbaycanlının qəlbində yaşayır. Biz azadıq, biz müstəqilik, biz sərbəstik. Biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik. Bilirsiniz, bunun üçün, yalnız bunun üçün aylarla əziyyət çəkmək olar. İllərlə əziyyət çəkmək olar. Mənim üçün bunu bilin. Mən sizə deyirəm, öz həyatımdan, öz canımdan artıq Azərbaycanın müstəqilliyi qorumaq, onu saxlamaq, onu əbədi etmək. Bundan sonra Azərbaycan heç kəsdən asıl olmayacaqdır. Ancaq özü öz taleyini hər gün həll edəcək və öz gələcəyini həll edəcəkdir. Tarixdə elə şəxsiyyətlər var ki, illər, hətta əsrlər keçsə belə insanların həyatında açdığı yollarla, buraxdığı izlərlə, qoyub getdikləri əsərlərlə daim yaşayırlar. Ümummilli lider Heydər Əliyev məhz həmin tarixi şəxsiyyətlərdəndir. Yaratdığı əsərsə Azərbaycan. ...1993-cü ildə Ulu Öndər Azərbaycana xalqın israrlı təkidi və istəyi ilə qayıdanda dövlət anlayışı demək olar ki, yox idi. Xaricdən olunan təzyiqlər azmış kimi daxildə baş verən çaxnaşmalar vəziyyəti daha da gərginləşdirmişdi. İstər hakimiyyətdə, istərsə də orduda parçalanmaların miqyası gün keçdikcə daha da böyüyürdü. İşğalçılıq ənənələri, xalqa, dövlətə edilən xəyanətlər Azərbaycanı az qala xəritədən silirdi. Ümummilli lider bütün bunları bilə-bilə Azərbaycanı yenidən var etmək üçün xalqın ona uzanan əlini tutdu. Əzəmətli duruşun, zəhmli baxışının altında həm də böyük səmimiyyət yatırdı. Kiçikdən böyüyə hər kəs onun diqqətində idi. Hətta jurnalistlərə müsahibə verərkən belə zarafatından qalmırdı. Ağzınızın suyu tökün var. Afiyet olsun. 1969-cu ildə Heydər Əliyev Azərbaycan Kommunist Partiyası Mərkəzi Komitəsinin birinci katibi seçildi. 1976-cı ildə Sovet İttifaqı Kommunist Partiyası Mərkəzi Komitəsinin siyasi bürosunun üzvlüyünə namizəd, 1982-ci ildə isə siyasi büronun üzvü seçilən Heydər Əliyev SSR Nazirlər Soveti sədrinin birinci müavini vəzifəsinə təyin edildi. 1987-ci ildə Sovet İttifaqı Kommunist Partiyası Mərkəzi Komitəsi siyasi bürosunun və şəxsən baş katib Mikhail Qarbaçovun yeritdiyi siyasi xəttə etiraz olaraq Heydər Əliyev tutduğu vəzifələrdən istifa verdi. 1993-cü ilin may-iyun aylarında ölkədə vətəndaş müharibəsi və müstəqilliyin itirilməsi təhlükəsi yarandığına görə Azərbaycan xalqı Heydər Əliyevin hakimiyyətə gətirilməsi tələbini irəli sürdü və ölkənin o dövrki rəhbərliyi onu Bakı dəvət etməyə məcbur oldu. Beləliklə də Heydər Əliyev 1993-cü il iyunun 15-də Azərbaycan Ali Sovetinin sədri, oktyabrın 3-də isə ümumxalq səs verməsi nəticəsində Azərbaycan Respublikasının prezidenti seçildi. Azərbaycanın müstəqilliyini qorumağı öz canından da artıq sayan Ulu Öndər Heydər Əliyevin vəsiyyətini Prezident Müzəffər Ali Başkomandan İlham Əliyev yerinə yetirdi. Arzu edirəm ki, sizlə birlikdə gedək Şuşaya. Gedəcəyik. İnanın ki, gedəcəyik. Şuşa Azərbaycanın gözüdür. Hər bir Azərbaycanlı üçün bu iftixar bir nöqtəsidir. Şuşa bizim mədəniyyətimizin, tariximizin rəmzidir. Şaham üçün əzizdir. Xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdi. Şuşanı azad etdi. Bu böyük qələbədir. Bəşərlərimizin, ulu öndərin ruhu şaddır bugün. Bugün ümummilli lider Heydər Əliyevin layiqli davamçısı, ulu öndərin siyasi xəttini uğurla davam etdirən Prezident İlham Əliyev tarixin ən güclü müstəqil Azərbaycanını yaratdı. Bugün ölkəmiz nəinki regionda, dünyada böyük nüfuza malikdir.
Uzun illər düşmən tapdağında qalan torpaqlarımıza yeni nəfəs, yeni can qayıdır. Artıq Azərbaycan illər öncə Ulu Öndər Heydər Əliyevin görmək istədiyi bir ölkəyə, dövlətə çevrilib. Ulu Öndər Heydər Əliyevin ən böyük arzusu Qarabağın düşmən tapdağından azad edilməsi, ərazi bütövlüyümüzün bərpasıydı. Müzəffər Ali Başkomandan İlham Əliyev həm Ulu Öndərin, həm də milyonlarla Azərbaycanlının bu arzusunu reallaşdırdı. Şəlalə Şirinova, ATV Xəbər.